Azərbaycanın səsi layihəsinin 2019-cu ildəki ilk buraxılışında nələr baş verəcək? Yeni il hansı iştirakçılar üçün uğurlu başlayacaq? Kimlər münsiflərdən tərif? Ən təriflədiyim də, sevdiyim də, ən bəyəndiyim də o uşaq oldu. Kimlər tənqid eşidəcəklər? Yabırçılıq, yəni çox pis, bəyənmədim. Yarışmanı yeni ildə ilk tərk edən kim olacaq? Sabah, saat 23-də ATV-də.